Bayaqki sualın üzərinə danışmaq istəyirəm. Buyurun. Əhməd bəy sualı ünvanlandırdı ki, bu terror nə dərəcədə özünü doğrultdu, daha doğrusu məqsəd nə dərəcədə özünü doğrultdu? Bəli. Bəli, müəyyən mənada təəssüf ki, mən biraz bu mənada pesimistəm. Təəssüf ki, öz amaçlarına ulaşmış sayıla bilər bu terror. Çünki Azərbaycanda bugün bu hadisəyə qədər onsuz da insanlar fikrini ifadə eləməkdən qorxurdular. Müəyyən mənada fikirlərini ifadə eləməkdən çəkinirdilər. Amma bu hadisədən sonra ümumiyyətlə fikir verirsinizsə bir suskunluq yarandı. Və ən dəhşətlisi bu terrorun, ən dəhşətlisi bizim dostlarla söhbətimizdə də bu vaxt mən deyirəm ki, qeyri-müəyyənlik, ortada bir qeyri-müəyyənlik vardı. Artıq bu qeyri-müəyyənlikdən çıxdı. Dini kəsin, yəni o radikal kəsin, əlində bıçaq olan, əlində silah olan və qan tökməyə hazır olan o kəsin ki, var idi ki, dini radikalizm onların sayəsində yürüyür. Onların bir qeyri-müəyyənlik içərisində edilər ki, eyvah, görəsən biz bir adamı öldürsək nə baş verər? Yəqin ki, dövlət ciddi buna münasibət verər, dünya çalxalanar, həmən cinayətkarı harda olur olsun taparlar, bütün dövlət strukturları bu işin arxasınca düşər, cəmiyyət bizə təpki verər, cəmiyyət bizi qınayar deyə bir qeyri-müəyyənlik içərisində edilər və təəssüf olsun ki, mənə acıdan budur ki, həmin qeyri-müəyyənlikdən çıxdılar. İndi baxırlar, eyvah, nə gözəl, adamı öldürmək də olar günü gün orta çağı, hətta məşhur bir yazıçını belə günün gün orta çağı bıçaqlayıb öldürmək mümkündür və heç nə baş verməz. Nə dövlət buna ciddi yanaşmaz, nə cəmiyyətdən elə bir təpki gəlməz, nə ölkənin aydın kəsimi səsini çıxartmaz. 1-2-3 nəfər orada təəssüfləndirici və yaxud təəssüf edici bir yazı yazar, 1-2 mərsiyə xarakterli 1-2 yazı yazar, təəssüf edirlər və unudurlar bu çıxar gedir. Bugün 40 gün keçib üzərindən, yəni bugün 40-cı gündür Rafiq Tağı öldürülüb. Nə cinayətkar isti izlərindən tapılmadı. Nə cəmiyyətin bir əməlli başlı təpkisi ortada yoxdur, nə ölkənin aydın kəsimi bir səsini çıxartmadı və bunun arxasında duran ideologiyanı heç kəs adıyla çağırmaq da istəmədi. Və hər kəs bugün sanki bir müqavilə imzalayıb, 1400 il bundan əvvəl Məhəmməd Peyğəmbərlə müqavilə imzalayıb ki, mən ölərəm, əzizlərimi danaram. Millətimi tapdalayaram, amma sənin dinin üstündə hər bir şeyə hazıram. Azərbaycanın torpaqları, Azərbaycanlının torpaqları işğal olunur. 20 il üzərindən torpaqların işğalından vaxt keçir. Namus qeyrət deyirik. Namusumuz, qeyrətimiz Xocalıda tapdandı. Qız gəlinlərimiz əsir getdi. Ölkəmizdə bir ispatlı başlı bir quruluş da qura bilməmişik. Təhsilimiz bərbat vəziyyətdə. Tibbimiz, ondan sonra digər sahələr bərbat vəziyyətdə. Azərbaycanlı buna səsini qaldırmır. Amma 1400 il bundan əvvəl 53 yaşında, 9 yaşında qızla evlənmə məsələsini biz bugünkü düşüncə səviyyəsində müzakirəyə açırıq. Bu olarmı, olmazmı? Buna görə görün nə qədər adlar qoyulur. Təsəvvür edin, heç bir dində və heç bir farmasiyada bu qədər qarşı fikri aşağılayıcı sözlər, ifadələr, belə deyək, terminlər yoxdur. Mürtəd, mülhid, müşrik, kafir, zındıq, dinsiz, Allahsız, mən nə bilim nələr nələr. Yoxdur heç bir başqa dində. Siz bayaq deyirsiniz ki, öldürmə deyir. Bəli, düz deyirsiniz. İslam dinində müəyyən şeylər var, götürülə biləcək. Ancaq məhz bunlara görə biz İslam dinini digər məsələlərlə yanımıza saxlamalıyıq mı? Üzr istəyirəm, hansı ictimai farmasiyadır ki, oğurluq edin desin? Hansı ictimai farmasiyadır ki, gedin öldürün desin? Heç birisi demir bunu. Yəni, normal bizim pislədiyimiz kommunizmin əxlaq kodeksi vardı. Orada da məsələ vardı, yaşlılara hörmət edin, sizlə yaşlaşacaqsınız, siz də yaşlaşacaqsınız. Nə bilim, özündən böyüyə hörmət eləmək və s. və ilaxı. Bu məsələlər istənilən farmasiyada qoyulub. Amma bil əks, bunun əksinə, İslam dini nə qədər məsələdə öldürün deyir. Nisa surəsi 89-cu ayə öldürün. Tövbə surəsi 123-cü ayə öldürün. Muhammed suresi 4. aya öldürün. Əzhab suresi 61. aya öldürün. Maidə suresi 33. aya öldürün. Nə qədər öldürün deyir və bir dənə hardasa deyib ki, filan oğurluq eləmək olmaz ya və yaxud da nə görəsə bu qədər öldürünləri yanımızda mı saxlamalıyıq və 21-ci əsrdən 22-ci əsrə mi daşınmalıyıq? Və reformasiya getməlidir. Ağalar və bəyəx
məsələni vurguladı. Ona görə gedə bilmir ki, artıq burada müəyyən dəyərlər dəyərləşdirilib, tabulaşdırılıb və bunlara toxunmaq mümkün deyil. Bunları cəmiyyətə müzakirə üçün açmaq mümkün deyil. Ancaq bu, bütün dünyada bugün bu şəkildə qəbul olunur ki, istənilən bir şey müzakirəyə açıq olmalıdır və o müzakirə edilməlidir. Hətta Allah anlayışının özü belə. Nəinki din anlayışı, Allah anlayışının, Bəli. Yaradan anlayışının özü belə müzakirəyə açıq olmalıdır. Və əgər bu dindarlar öz dinlərini azdan çoxdan sevirlərsə, onun yaşaması xatirinə, onun bir sonraki dövrdə mövcud olması xatirinə, naminə onu müzakirəyə açmalıdırlar. Onun eyiblərini tənqid obyektinə çevirib, yəni güzgüyə baxan insan güzgüdə gördüyü nöqsanına görə güzgünü sındırmaz ki, özünün üzərindəki nöqsanı, güzgüdə gördüyü özündəki nöqsanı düzəldər. Və bunlar obyektiv tənqid qarşısına qoyub nöqsanları düzəldəcəklər və istər-istəməz bu bir gün gec, bir gün tez bu reformasiya baş verəcək, bu dəyişiklik mütləq baş verəcək. Amma nədən bu gündən başlamayasın ona? Artıq da bu əsr deyil ki, bax məsələn, mən Avropada oturmuşam, buradan yazıram, məni axtarıb, tapıb öldürə bilməzsiniz. Amma qabaqlar 3 il, 100 il, nə bilim, 50 il bundan əvvəl mümkün idi bir şəxsi öldürsünlər. Necə ki, Axundovun qəbrini 3 gün, meydini 3 gün ortada qoydular ki, bu Allahsızdır, bunu meydana yaxın durmayaq. Bunu müsəlman qəbristanının dəfn eləmir. Artıq bu şeylər funksional deyil. Yəni, bu cür öldürmələr, asmalar, kəsmələr, hədələmələr, filanlar. Bunlar, insan oturar anonim, internet məkanı var. İnternet məkanında istədiyi məsələni ortaya qoyub, onu müzakirəyə aça bilər və bunun haqqında danışa bilər. Artıq bu öldürmələr, asmalar, kəsmələr, bu hədə qorxular funksional deyil, qeyri funksionaldır və bunlarla artıq dinin olduğu kimi qorunub saxlanmasını təmin etmək mümkün deyil. İstər istəməz bu reformasiya olmalıdır, baş verməlidir. Bəli. Və ikinci elə bir mən ideal gələk bu məsələyə, yəni Bəli. Rafiq Tağı məsələsində mən üzr istəyirəm. Buyurun. Rafiq Tağının öldürülməsi fakt ortada var ki, bunun üzərində iki İranlı, iki Ayətullah fitva veribdir. Və mən bugün öz millətim üçün, öz xalqım üçün onda acıyıram ki, dünyanın ikinci elə bir milləti yoxdur ki, onu ideoloji cəhətdən kənar dövlətdən idarə eləsinlər. Hətta sevmədiyimiz, qonşumuz düşmən olan erməni belə, xristiyan olsalar belə, özlərinin kilsəsi var, özlərinin dini lideri var, öz dini liderləri, o erməni katolikosu Qaragin deyək. Qalx deyəndə qalxacaq öz milləti, otur deyəndə oturacaq. Onu Roma papası erməniləri erməni dövlətinə qarşı qaldıra bilməz, hətta papa belə. Və bizim bədbəxtçiliyimiz ondadır ki, bizim içərimizdə olan insanlar, ideoloji cəhətdən idarə edənlər bizlər deyirik, qonşu və özdə bizə düşmən olan. Ölkət. Bizə mütləq antipatiyası olan bir dövlət idarə edir. Və o dövlətin ayətullahı, məxsus olduğu dövlətin siyasətinə, onun nüfuzuna və daha doğrusu mənfəətinə görə istənilən vaxtda mənim içimdə, bizim içimizdə, bizlərdən biri olan mənim əmim oğlu, dayım oğlu, qardaşımı mənə qarşı, mənim dövlətimə qarşı ayağa qaldıra bilər. Bax, bəlamız bundadır. Bəlamız bundadır ki, biz ideoloji cəhətdən özümüzə deyil bir başqasına tabiyik. Amma ermənidə bu yoxdur, gürcüdə bu yoxdur. Hər birisinin özünün kilsəsi var, özünün ideoloji rəhbəri var, dini rəhbəri var. Və bəlamız bax bundadır. Bir də ikinci məsələ, bir məsələ deyim. Biz din deyəndə klerikal İslamla, transcendental İslam, yəni ruhi İslam, o insanın içində olan, yaradanla özünün içərisində olan inanc, bundan işimiz yoxdur. Söhbət bizim bugün üstümüzə ayaq açan, bizim dövlətimizin, dövlətçiliyimizin, xalqımızın, millətin üstünə gələn klerikal İslamla söhbət gedir. Molla İslamından, Ayətullah İslamından, vilayət-i fəqih İslamından, bundan söhbət gedir. Söhbət tək İrandan gələn, İrandan bizə idxal olunandan yox. Elə həmçinin Türkiyədən gələn Nurçuluq dalğası, digər Ərəb ölkələrindən gələn Vahavizm dalğası. Bu da bizim bizi narahat eləyən. Və biz buna qarşı, yoxsa hər hansısa bir insanın içərisində bir tanrı inancı var, bir yaradan inancı varsa, yəni ənənəvi İslam, necə ki Sovetlər dönəmində,
Yani derler ki Sovet zamanı, Sovyetler döneminde din qadağan idi. Niye qadağan idi? Ne zaman qadağan idi? Mən Sovyetler döneminde büyümüşüm, yaşamışım. Bizim kendimizde, yani mənim doğulduğum yerde Aşura məclisi de keçirilirdi. Namaz qılanlar da var idi. Mollası da vardı, seyidi de vardı, ocağı da vardı. Herkese gidip gelirdi. Hiçbir qadağan da yok idi. Qadağan olan ne idi? Fırıldakçılara dini elinde alete çevirip milyonlar kazanmak isteyen fırıldakçılar, mollalar, ben ne bileyim falabakanlar, bu nedir seyitler falan kese, Dua bunların meydan yazanlar, verilmedi. bəli. Dua yazanlar, ne bileyim ineğe dua yazırdı, ite dua yazırdı, ne bileyim falan kesin ineği doğmur ona bir tane dua yazırdı, sütü azdı ona bir dua yazırdı. Böyle şeylere meydan verilmirdi. Böyle şeylerin televizyaya gelmesine, kütlevi informasiya Fərhəddin vasitələrinə bəy dediniz təbliğ itə olmasına. bağışlayın biraz zarafat kimi olmaz. Doğrudan itə də dua yazırdılar. Belə bir məsələ var. Ha, Bu məsəl olarak dediniz. məsələ Molla Pənah Vaqifin Qarabağ xanı İbrahim Xəlil xana demək vəzir gəlməsi məsələsi elə məhz buna bağlıdır. Ben. Çoban İbrahim Xəlil xanın çobanının itinə dua yazmışmış. Və İbrahim Xəlil xan da həmin itin boğazındakı duanı açır. İbrahim Xəlil xan daha da görür ki, Molla Pənah Vaqif əslində dua yazmayıb, şeirlə bir söyüş yazır. Və o söyüş de elə yazılıb ki, o söyüşü oxuyanın özünə gedir söyüş. Ben. Və onun ağılına, dərrakəsinə vurulur, kim yazıb deyə çobanından soruşur və Molla Pənah deyən bir şəxs var, o yazıb deyə. Və həmin şəxsi tapır, əvvəl eşik ağası İbrahim Xəlil xan onun ağılına görə eşik ağası təyin edir, sonra da daha ağılına vurğun olana sonra özünə vəzir təyin edir. Belə bir məsələ də var. Ben. İtə də dua yazma məsələsi var. Şirvani'nin de o hacı ve ben Köpeğe ihsan köpeğe meselesi. ihsan Köpeğe meselesi ben. ihsan meselesi. Molla İt deme dahi o da bizim birimiz. bir Öyle ölmüşlere feda dirimiz diye. dirimiz ben. Yani söhbet Sovyet dövründe bunlara meydan verilmirdi. Bunlar televizyada otursunlar, fala baksınlar. Ne bileyim fal duaları. Çok teessüf ki özüne hürmet edilen ciddi gazetlerimiz de bu meseleleri öz sayfalarında verirler. Kütle arkasında kaçmak meselesi. Ama Sovyet dövründe bir bırakmışlar insanları ki, din senin şahsi işindir, öz evin içerisinde, senle yaradan arasında git inanabilirsen. Buna hiç kimse qadağa koymurdu. Hiç kimse gelip hiç kimin yüreğine, beynine hakim kesilmiyordu. Ancak onun kütle içerisine çıkarılmasına, cemiyete təbliğ olmasına ve sen niye namaz kılmırsan, bak bugün oruç günüdür, sen niye yemek yiyorsan, sen niye sigaret çekirsen, Aşura günüdür, sen niye işleyirsen, niye gidip imam eşkine özüne kılınç vurmursan, zincir vurmursan demelere imkan verilmirdi, meydan verilmirdi. Ama din azad idi. Yani ənənəvi İslam ki mənim adlandırdım, Molla İslamıdır, ne bileyim seyitli, ocaqlı filandı. Bunlar ki dövlət idare etmesine gelmesin. Bunlar öz inançlarının dövlətin, hakimiyyətin idare olmasında təyin edici və nüfuz edici amil olmasını tələb eləməsinlər. Budur, bizim istədiyimiz budur. Öz inanclarını dövlət idarəçiliyinə gətirməsinlər. Dövlət belə deyək, hakimiyyət rıçaqları əldə eləməyə can atmasınlar. Ölkəni total şəkildə bir ideologiyanın çatısı altına almağı istəməsinlər. Yəni budur, bu inanc getsin öz evinin içərisində qalsın. Əgər o evinin içərisindədirsə o zaman heç kəs gedib kiminsə şəxsi inancını sorğulaya və onu müzakirəyə çıxara bilməz. Gəl sənin içindəki düşüncəndəkini gətir müzakirə eləyək deyə bilməz. O zaman müzakirəyə açılacaq ki, o öz inancını artıq kütlənin içərisinə gətirir. Öz inancını qapısını açıb evinin içərisindən, cəmiyyətin içərisinə çıxardır və bu zaman məcbur onun inancı sorğulanmalıdır. Yox, əgər o özü ilə yaradan arasında qalacaqsa, heç kəs onu sorğulamaz. Yəni o ruhani İslam, o transcendental İslam. Heç kəsin ondan, təbii ki, əgər o Allah qorxusundan adam öldürməkdən çəkinirsə, rüşvətdən çəkinirsə, yalan danışmaqdan çəkinirsə, oğurluq eləməkdən çəkinirsə, bu təbii ki, müsbət haldır. Çox ancaq sağ olun, bəli. Digər məsələləri, yəni cəmiyyətə sirayət elətdirirsə və bunun yanında da digər bizim qəbul edə bilməyəcəyimiz məcburiyyətləri gətirirsə, o zaman klerikal İslam, İslam artıq klerikallaşır. Yəni, hakimiyyət iddiası ortaya qoyur, o zaman bu karşısında məni görəcək, bizi görəcək. Yəni bizim istədiyimiz budur. Bən. Yoxsa şəxsi inancı, kiminsə şəxsi inancını biz sorğulamırıq. Buyursun, aydın, evinin içərisində namazını qılsın, ibadətini eləsin, öldürməsin məni. Yəni sözlə, mənim sözümü adekvat alternativ olaraq bunun sözü olmalıdır. Yəni
mən yazıramsa, götürsün yazsın, pisləsin, məni lab istəyir, yazıda təhqir eləsin, lab təhqir eləməyə də icazə verirəm. Amma yazsın, çünki sözlə məni heç nə eləyə bilməz, sözlə mənim başımı yara bilməz, amma bir xırda noxud boyda daşla götürüb mənim başımı vursa, bu məni yaralaya bilər. Yəni, fiziki hərəkətə keçməsin.